Marketing deyəndə biz əslində nəyi başa düşməliyik? Bir ümumiləşdirmə etsək, marketing yeni müştərilərin qazanılması, mövcud müştərilərin saxlanılması və itirilmiş müştərilərin qaytarılması üzrə biznes proseslərdir. Yəni biz bunu satışdan əslində tamamilə ayırmalıyıq, amma unutmamalıyıq ki, ümumiyyətlə şirkətdə nə baş verirsə, hər şey satış üçündür. O cümlədən də marketing ən çox satışa bağlı biznes proseslərdir və satışın baş tutması üçün və yaxud da uzun müddətli planda satışın baş tutması üçün atılan addımlardır. Ən vacib bacarıqlardan biri düşünürəm ki, strateji düşünmə bacarığıdır. Marketingdə bir çox şeylər, bir çox proseslər uzun müddətlidir və strategidir. Ona görə də biz bu düşüncə tərzini formalaşdırmalıyıq. Marketingdə yəni satış belə bir şablon da olsa söz var ki, satış daha çox bugünü düşünür, amma marketing daha uzun müddətli planda satışları, müştəri layihəliliyini düşünür. Ona görə də daha uzun müddətli düşünmə məsələsi var. Bu səbəbdən də məhz əslində marketinqlə şahmatı biraz eyniləşdirirlər. Çünki orada da bir neçə addım önü düşünməyə ehtiyac var. Burada bəlkə də əslində bir tövsiyə ola bilər ki, marketinqlə məşğul olmaq istəyən insanlar şahmatla maraqlansınlar. Bu sahədə həm oxumalıyıq, həm də ki, çalışmalıyıq ki, elə bir layihələr bəlkə özümüz həyata keçirək, bəlkə şirkətlərdə olduğumuz yerlərdə özümüz biraz buna can ataq ki, hansı komanda ilə işləyək, komandanı idarə eləyək və bu bizdə onu formalaşdırsın. Bu da əslində marketinq kimi sadəcə oxumaqla formalaşan bir şey deyil. Praktikada da biz insanlarla işi öyrənməyimiz lazımdır. Hər bir sahədə olduğu kimi marketinqdə də təməl bilgilər var. İlk növbədə düşünürəm ki, bunları mənimsəməkdən, çox yaxşı dərk etməkdən başlayır hər şey. Çünki bayaq dediyimiz kimi sahələr fərqli olsa da, bu işin kökündə konkret bəzi biliklər dayanır ki, onları öyrənməyimiz lazımdır. Bundan sonrası isə artıq əlbəttə ki, praktikadır. Marketinq bəlkə də ən çox praktika tələb eləyən sahələrdən biridir. Çünki demək olar ki, bu sahədə dəqiqlik yoxdur. Çalışmaq lazımdır ki, elə bir yerlərdə biz karyeramıza başlayaq ki, marketinq sahəsində orada bizim çoxlu praktika eləmək, səhv eləmək imkanlarımız olsun. Çünki yalnız bu formada biz öyrənə bilərik. Nəzəri biliklər əlbəttə ki, çox önəmlidir. Amma praktika ilə paralel olarsa. Çünki bir çox hallarda biz görürük ki, nəyisə oxuyuruq, amma onları biz işlədiyimiz yerə uyğun olaraq və yaxud da yaşadığımız ölkəyə uyğun olaraq adaptasiya eləməyimiz mütləqdir. Bu sahə, hər bir sahədə olduğu kimi burada da təcrübədən başlayacaq. İnternşiplər tapmaq lazımdır, təcrübə proqramları və buradan başlamaq lazımdır. Bu məqamda seçimdə diqqət eləməli olduğumuz əsas nüans odur ki, elə bir şirkət seçək ki, orada bizim yoxlama imkanımız olsun nələrsə, test eləmə imkanımız olsun, yəni şirkət rəhbərliyi olsun, komanda olsun, bu tipli təkliflərə açıq olsun, bizim özümüzün potensialımızı reallaşdırma imkanımız olsun. Yəni, yeni təkliflər dəstəklənsin. Yəni, əsas düşünürəm kriteriya budur. Yəni, biz bu tipli şirkətləri tapıb, orada nə olursa olsun təcrübə proqramına özümüzü belə deyək qəbul etdirməyimiz lazım. Marketing sahəsində olan hər bir şey bizə xaricdən gəldiyi üçün demək olar ki, biz Qərbdən, Amerikadan, yəni əsasən marketingin bu dəqiqəki kökü, episentri İngiltərə və Amerikadır və bu səbəbdən əlbəttə ki, xaricdə təhsil bu sahədə çox böyük bir üstünlüyüdür. Birinci növbədə dil bilikləri, yəni rus dili və ingilis dili həqiqətən bu sahədə çox-çox önəmlidir. Hal-hazırda ki, mən bazara uyğun deyirəm ki, yəni rus dili doğrudan çox önəmlidir bu sahədə. Bəlkə başqa sahələrdə mən düşünürəm, biraz daha önəmini itirmiş ola bilər, amma bizim sahədə həqiqətən bu önəmini heç itirməyib. Və ingilis dili təbii ki, öz yerində ingilis dili düşünürəm, artıq heç deməyə də ehtiyac yoxdur. Yəni bütün materiallar son nəticədə baxmayaraq ki, biz indi müəyyən Türkiyədə olan keyslərə baxırıq, videolara baxırıq və s. Amma Türk dilində məlumat yenə də çox azdır. Mən ona görə tövsiyə edirəm ki, dil biliklərində nə qədər tez öyrənməyə başlasalar, mənimsəsələr, o qədər yaxşı olar. Bu birinci tövsiyə. İkinci tövsiyə, ümumiyyətlə düşünürəm, ən çox universitet vaxtı, bəlkə abiturient vaxtı bu biraz daha imkanlı, amma universitetə qəbul olandan sonra ən yaxşı, belə deyək, ən çox oxumağa vaxt həmən dövrdə olur. Düşünürəm ki, bu dövrü biz
çoxlu kitab oxumağa, məqalə oxumağa, araşdırmalara və eyni zamanda da marketing sahəsində çox önəmlidir filmlər, serialları izləmək bir çox nüanslara görə, həm dünya görüşü baxımından, həm kreativliyin inkişafı baxımından, məlumatlı olmaq baxımından. Yəni bu sahənin içinə girən insanlar görürlər ki, oradakı baş verən hansısa səhnələrdən, keyslərdən istifadə edirik də biz. Ona görə də vaxtında bunları izləmək lazımdır. Çünki birdən-birə gəlir insan bitirir bakalavrı deyək ki, iş həyatına başlayır. İndi paralel həm iş həyatı, həm bu qədər şeyi öyrənmək, mənimsəmək çətinləşir. Ona görə də tələbəlik vaxtı bunu etmək üçün ən yaxşı vaxtdır. Üçüncü tövsiyəm ondan ibarətdir ki, marketing sahəsi birbaşa olaraq o biznes düşüncəni tələb eləyir də. Nə qədər biz məktəb vaxtlarından, universitet vaxtlarından o biznes düşüncəni özümüzdə formalaşdıra bilsək, bunu da etmək üçün yenə bəlkə hansısa müəyyən kitablar oxumaq. Bir də düşünürəm, burada önəmli məsələ müəyyən bu artıq bu yolu getmiş insanları tapıb, o insanlarla mümkün qədər vaxt keçirmək. Bəlkə onların hansısa təlimləri var ki, ora qoşulmaq. Bəlkə o insanlar bizim çox yaxın çevrəmizdədir. Mümkün qədər onlarla vaxt keçirməyə çalışmaq. Bəlkə hətta imkanımız varsa özümüzə mentor tutmaq. Amma o biznes düşüncəni formalaşdırmaq. Bu həqiqətən bizə gələcəkdə öz işlərimizdə, verdiyimiz qərarlarda çox kömək edəcək. Bəlkə də biz sabah ümumiyyətlə öz işimizi quracağıq. Ümumiyyətlə Rusiyada olan bir araşdırmaya görə ən çox şirkət rəhbərləri olan şəxslər marketing sahəsindən gələn şəxslərdir. Ona görə bu ehtimal böyük olduğu üçün düşünürəm ki, ən erkən yaşlardan elə o biznes düşüncəni formalaşdırmaq çox faydalı ola bilər gələcək illərdə.